əsəbləri yerdə durur, etmiş şüşələrin qapı pəndələri sındırıb, bay gücüm qalmayıb, gücümü var ki, var dövlətimdən keçmişəm, hər şeyimdən keçmişəm, da heç nəyə gümanım gəlmir ki, uşağıma malik edəyəm. Kanalımıza müraciət edən Astara rayon Qapıc məhəllə kənd sakini Günay Ramazanova bildirir ki, onun oğlu epilepsiya xəstəsidir və artıq müalicəsi üçün maddi imkanı qalmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək onun övladına yardım edilməsini xahiş edir. Hamısı salam edirəm, mərhəmətli qardaşlardan, bazılardan, insanlardan öz uşağıma kömək istəyirəm. Da gücüm qalmıyor, uşağım epilepsiyadan ağır xəstədir. Günü gündən vəziyyəti pisləşir. Da gücüm, taqətim qalmıyor uşaqla kömək eləməyə. Uşaqım çox həqiqətən çox ağır xəstədir. Dərdini ağırdan öbürdürəm. Əsəbləri yerdə durur, etmiş şüşələrin qapı pəndələri sındırıb. Da gücüm qalmıyor, gücümü var ki, var dövlətimdən keçmişəm. Hər şeyimdən keçmişəm, da heç nəyə gümanım gəlmir ki, uşağıma malik edəyəm. O, yaxşı insanlardan, mərhəmətli insanlardan kömək istəyirəm uşağıma. Uşağımdan kömək istəyirəm ki, yaxşı həkimlərə müraciət edib, ən yaxşısı hansı həkimdir, sizə xahiş edirəm, artıq dərəcədə mənə baxanlardan. Çox həddindən artıq dərəcədə xahiş edirəm. Göydə Allah, yerdə siz, sizdən başqa heç nəyə gümanım gəlmir. Ən axıncı yerim siz, güman yerim deyim sizdir. Çünki uşağım, mən məktəbə gedir, hər şeydən məhlumdur, həyatda uşaqlarda oynamaydan məhlumdur. Bir yerə gedirəm, fikrim qalır, hər yerə özümlə aparıram.